Bu da öz sağlamlığını buna qaytara bilmərik. Bu öz sağlamlığı gedib. Amma sizdən xahiş edirəm. Heç olmasa bunun dava dərmanı almaq üçün buna kömək etsiniz. Əlilliyini kəsilə. Bu da özü əyaq üstə durmağı bacarır. Qarabağ qazisi Araz Allahverdiyev düşdüyü ağır durumdan şikayətçidir. Hazırda ailəsi ilə birgə Tərtərdə yaşayan Qarabağ qazisinin müalicəsi üçün tələb olunan elementar dərmanları belə dövlət təmin etmir. Araz Allahverdiyevin həyat yoldaşı ölkə rəhbərliyinə səslənib. O, Qarabağ döyüşlərində sağlamlığını itirmiş Araz Allahverdiyevə artıq dərman ala bilmədiklərini deyərək Prezident İlham Əliyev və 1-ci vitse prezident Mehriban Əliyevadan kömək istəyib. Hörmətli Prezident, Mehriban xanım, sizdən bir xahişim var. 26-dır mənim yoldaşım müharibədə iştirak edib. Yaralanıb döş qəfəsindən, ağciyər deyilən hissəsində yoxdur bunun. 26-dır buna baxıram. İndi də xahiş edirəm, bunun nə tər ki müharibədə iştirak edib. Bir tərəfi olmadığı halda, indi də siz buna köməkli eləyəsiniz. Bu da öz sağlamlığını buna qaytara bilmərik. Bu öz sağlamlığı gedib. Amma sizdən xahiş edirəm, heç olmasa bunun dava dərmanı almaq üçün buna kömək eləyəsiniz, əlilliyini kəsilə. Bu da özü əyaq üstə durmağı bacarır. Sizdən xahiş edirəm, bu da bir vətənin oğludur. Dava dərmanı da bax, stolun üstündədir. Atılan dərmanlardır. Xahiş edirəm, kömək eləyin. Bu da dava dərmanını almaq üçün əlillik dərəcəsi nədir, haqqı nədir, nədir, başqa yoldaşları kimi çıxıb aldığı kimi sizdən heç bir şey istəmirik. Nə ev, nə bir şey. Ancaq istəyirəm ki, əlilliyini kəsəsiniz, haqqını tələb edirik. Bu da özünü dava dərmanı necə deyərlər, yaşasın, həyatda dura bilsin.